Paltar yağınız LG markalı paltar yağınsa, bu təzə modeldəndirsə, çox adama bir dənə sual maraqlıdır. Ay usta, bizdə sıxma proqramı yoxdur. Tək sıxmanı necə eləyə bilərəm? Bax, bu videoya axıra qədər baxın, bunu eləyin. Heç olmasa yorumlarda bir dənə çox sağ ol və ya bir dənə sağ ol yazın. Biz də bilək ki, heç olmasa faydamız toxuldu sizin bizə, bizim sizə. İndi göstərirəm, acım necə olacaq tək sıxmaq bu modeldəndirsə. Birinci buradan yandırırsan. Heç nəyə əl dəymədən tək alıcının konkasını bir dəfə basırsan, buraxırsan. 13 dəqiqə gələndən sonra bu tək sıxmaq proqramıdır. Tək sıxmaq. Diqqətlə qulaq asın. Tək sıxmaq. Bunu basandan sonra bir dənə start basırsan. Bu oldu nə? Tək sıxmaq proqramı. Bu proqramın üzündə yoxdur. Biz bunu gizli proqram olaraq üzə çıxardırıq. Bu videonu dosta tanışa göndərin. Qayd edin, saxlayın ki, hər zaman sizə lazım olacaq. Çünki hal-hazırda məşhur olan modellərdən biri də bu LG Direct Drive 7 kq-lıq boz rəng bu modeldir ki, daha çox yayılıbdır. Buyurun, əgər nəsə də paltaryon təmiri ilə bağlı sualınız olsa, nömrə bioda səhifəmizdə var, bizə zəng eləyə bilərsiniz. Mən o yorulmasa da bilmirəm.